Hadisə bugün saat 11:50 radələrində baş verib. Mingəçevir Göran mənzilinin 311-ci kilometrində kişi özünü qatarın üzərinə atıb və o hadisə yerindəcə dünyasına dəyişib. Məsafə az olduğundan şəxsin həyatını xilas etmək mümkün olmayıb. Meyit müayinə olunması üçün morqa göndərilib. Hadisə ilə əlaqədar araşdırma davam edir. Rahim Məmmədov, İlgiz Abdurrahmanov, Dünya TV.